şəhərlərin əlilliyi olan şəxslərin ehtiyaclarına uyğun, onları ayrı-seçkilik yaratmadan hərtərəfli digər insanlarla bərabər iştirakını təmin etmək dövlətin öhdəliyidir və bu qanundur. İnsanyönümlü şəhərlərdə müxtəliflik təmin olunmalıdır. Orada insanların əlillik statusundan asılı olmayaraq rahat istirahət etməsi, işləməsi, təhsil alması üçün şərait yaradılmalıdır. Ağlabatan uyğunlaşdırma əlilliyi olan şəxslərin əsas insan hüquq və azadlıqlarının digərləri ilə eyni səviyyədə həyata keçirilməsinə şərait yaratmaq üçün mümkün və zəruri olan uyğunlaşdırma və dəyişikliklərə verilən addır. Bu əlilliyi olan şəxslər haqqında olan qanunda belə yazılıb və həmin qanunda həm də qeyd olunur ki, dövlətin əlillik siyasətinin prinsiplərindən biri inklüzivlikdir. Yəni bütün infrastruktur obyektlərinin, təhsilin, səhiyyənin və digər sahələrin cəmiyyətin əlilliyi olan şəxslərin ehtiyaclarına uyğun müyəssərləşdirilməsi və uyğunlaşdırılması siyasətin bir parçasıdır. Həm də bu siyasətin ikinci bir hissəsi inteqrasiyadır. İkinci prinsipi inteqrasiyadır. İnteqrasiya da deyir ki, dövlət əlilliyi olan şəxslərin cəmiyyətə digər insanlarla bərabər hərtərəfli inteqrasiya olmasına və iştirakçılığın təmin olunmasına bütün şəraiti yaratmalıdır. Bu həm də dövlətin öz öhdəliyinə götürdüyü təminatlardan biridir ki, qeyd elədim ki, əlilliyi olan şəxslərin digər insanlarla eyni səviyyədə ləyaqətli şəkildə cəmiyyətdə iştirakı, bütün xidmətlərdən istifadə edə bilməsi, bütün infrastruktur obyektlərindən problemsiz istifadə edə bilməsi üçün bir təminat götürür. Əlilliyi olan şəxslər haqqında qanunun müəssərlik fəslində bütün bu obyektlərin, infrastruktur obyektlərinin, təhsil obyektlərinin, mədəniyyət obyektlərinin hər birinin necə, hansı stildə uyğunlaşdırılması olması qeyd olunur. Buna nəzarət mexanizmləri orada izah olunur və ümumiyyətlə bu proses qanunla göstərilir. Bu qanundur, bu belə olmalıdır. Bu qanuna əsasən deyə bilərik ki, hazırda istismarda olan binalara nəzarət icra orqanları tərəfindən həyata keçirilir. Layihələndirilən binalar isə Dövlət Şəhərsalma və Arxitektura Komitəsi tərəfindən nəzarət olunur. Və icra orqanları yarım ildə bir dəfədən az olmayaraq bu binaların, öz ərazilərinə düşən binaların və obyektlərin monitorinqini keçirməlidirlər. Orada baxmalıdırlar ki, əlilliyi olan şəxslərin yaşayış binaları, orada təklif olunan bizneslər və xidmətlərin onlara uyğunluğu varmı və yoxdursa müəyyən addımlar atmalıdırlar. Ən azından müəyyən rekomendasiyalar verməlidirlər ki, sahibkarlar və layihələndirənlər qanunla tələb olunan şəkildə bu binaları düzəltsinlər. Təəssüf ki, ölkədə reallıq belə deyil. Bu dəqiqə ölkənin ən gözdə olan, ən qabaqda olan, ən bahalı otellər yerləşən, məsələn, Neftçilər prospektində küçənin heç bir hissəsi əlilliyi olan şəxslər üçün uyğun deyil. Yəni orada nə səkilər, nə səkilərin qurulması, nə yol, nə keçidlər, yeraltı keçidlər, yerüstü keçidlər əlilliyi olan şəxslərə, xüsusilə də təkərli oturacaq istifadəçilərinə uyğun tikilməyib. Məsələn, deyək ki, siz orada bir səkiyə qalxmısınız. Birincisi səkiyə qalxmaq üçün orada pandusun olub-olmaması bir problemdir və əgər pandus varsa da böyük bir sual altındadır ki, bu pandus təkərli oturacaq üçün uyğun bucaqdadırmı, deyilmi? Və siz məsələn sizə kimsə kömək edə bilər, siz o pandusla qalxarsınız. Siz hələ bilmirsiniz yolun o tərəfində, səkinin o biri başında maşın keçəndə səkilər dayanır, qurtarır da. Orada pandus var yoxsa yoxdur? Yəni belə bir qeyri-müəyyənlik də var. Çünki bu yolları tikəndə elə tikiblər ki, bir tərəfdə pandus olsa da o bir tərəfdə yoxdur. Yəni siz onu fikirləşə-fikirləşə gedirsiniz və məsələn o səkilərin qurulduğu, orada düzülən daşlar ya mərmər və s. bunlar da çox vaxt arabalar üçün uyğun olmur. Təkərlər orada silkələnirlər. O arabada gedən adam silkəlinə gedir. Bu narahatçılıq yaradır və çox vaxt sırf bu problemlərə görə insanlar səki ilə yox, düşürlər yolla gedirlər, asfalt yolla gedirlər və məsələn elə həmin küçədə, həmin prospektdə maşınlar çox sürətlə şütüyür. Təhlükə həm insan sağlamlığına təhlükə yaradır, həm də məsələn insan stresə düşür. Ən azından stresə düşür ki, bu qədər sürətlə maşın tez-tez sənin yanından keçir və sən belə qalırsan. Bu infrastrukturun əsas problemlərindən biridir. Həmçinin yeraltı keçidlərdə, bəzi keçidlərdə liftlər quraşdırılır, amma həmin liftlərin heç biri işləmir. Onu quraşdırandan sonra üstünü bağlayırlar, qıfıllıyırlar, zəncirləyirlər, çıxıb gedirlər. Və məsələn hansısa bir təkərli oturacaq istifadəçisi kiməsə o lift lazımdırsa, nə o lifti işlətməyə imkan tapa bilir, nə də onun nəzarət edən heç kim olmur ki, gəlsin şərait yaratsın, liftdən istifadə olunsun. Bəlkə də liftlər ümumiyyətlə işləmirlər. Sadəcə ora quraşdırıblar, kimsə xarab edib,
Onu mən bilmirəm. Belə olanda əlilliyi olan şəxslər özləri məcbur qalıb eskalatordan düşməli olurlar. Və eskalatordan düşmək üçün də onlar gərək eskalatorun iki tərəfindən də möhkəm yapışsınlar, getsinlər aşağı, yuxarı qalxanda da yenə möhkəm yapışsınlar, qalxsınlar yuxarı və elə əlilliyi olmayan insanlar da bəzən olur ki, eskalatorlardan düşəndə, qalxanda problem yaşayırlar. İnsanın öz artıq davranışından asılı olan bir şeydir. Və əlilliyi olan şəxslərdə sırf belə bir problem olur. Yerüstü keçidlərdə də eyni cürədir, ictimai binalarda da eyni cürədir. Elə binalar olur, onların girişində çoxlu pilləkənlər olur və ümumiyyətlə panduslar olmur. Elə binalar olur ki, ora məhz bu layihələndirilən zaman qoyulan tələblərə görə panduslar qoyulsa da, bu panduslar əlilliyi olan şəxslərin ehtiyaclarına uyğun nəzərə alınaraq qoyulmur. Sırf bir tələb olduğuna görə qoyulur. Onun bucağı çox dik olur. Oradan araba nəinki tək, heç kimsə köməyi ilə də onu ora qaldırmaq mümkün olmur. Ondan başqa binaya daxil olandan sonra orada liftlərin genişliyi, liftə giriş, liftə düymələrin yerləşməsi, orada breyl hərflərinin olub-olmaması, ayaq yolların uyğun olub-olmaması, bunların hamısı əlilliyi olan şəxslərin ehtiyaclarına uyğun hazırlanmalıdır. Amma bu dəqiqə belə deyil. Çünki əsas problem həmin binanı layihələndirən, həmin binanı tikən insanların, şirkətlərin əlilliyi olan şəxsləri nəzərə almamasından irəli gəlir. Yəni ora o pandusu qoyanda da, o keçidə o rampaları yerləşdirəndə də onlar fikirləşmirlər ki, bunun bucağı dik deyil. Yəni onlar bunu əl arabası üçün yox, hansısa kolyaska üçün, kimsə velosipedi üçün, oradan keçə biləcək başqa bir təkərli bir nəqliyyat vasitəsi üçün nəzərdə saxlayırlar və deyirlər ki, hə, bu adam buradan keçə bilər, velosipedi tutub salar, kolyaskadır, nəzarətlə salar, amma əlilliyi olan şəxslər fikirləşmirlər. Bu daha köklü bir problemdir, mentalitetdən gələn problemdir və sırf əlillik əsaslı ayrı-seçkiliyə dəstək olur. Və bunu dəyişdirmək üçün çoxlu resurslar lazımdır, böyük resurslar tələb olunur. Çünki bu infrastruktur yenidən əlilliyi olan şəxslərin ehtiyaclarına uyğun ağlabatan uyğunlaşdırma və universal dizayn prinsipləri əsasında qurulmalıdır. Biz məhz bu problemi həll etmək üçün KK Maps tətbiqini yaratmışıq. KK Maps tətbiqi bir xəritədir və bu xəritədən istifadə edərək vətəndaşlar, fərqi yoxdur, əlilliyi var yoxsa yoxdur, yaşı, cinsi, heç nəyin fərqi yoxdur. Azərbaycan vətəndaşları bu saytdan istifadə edərək bütün ictimai binaları və infrastruktur obyektlərini dəqiq yeri ilə, nöqtəsi ilə və orada olan problemləri siyahıya alaraq yerli icra orqanlarına və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə elektron şəkildə göndərə bilərlər. Sayta daxil olanda sizin olduğunuz yeri göstərir və ya siz hansısa bir digər orada məkanı seçə bilərsiniz və şikayət et düyməsindən basaraq həmin məkanda hansısa bir biznes ola bilər, dövlət idarəsi ola bilər, təhsil idarəsi ola bilər. Orada mən biraz əvvəl qeyd etdiyim problemlər, məsələn, liftlərin olması, qapıların genişliyi, pandusların olması, breyl hərfləri, həmçinin tualetlərin müəssərliyini orada qeyd edib, hə və ya yox, məsələn, burada pandus varmı, hə və ya yox. Bu stildə icra orqanlarına öz adlarını göndərə bilərlər. Və bu ümumi proses 1 dəqiqədən az vaxt aparır və bunun məqsədi icra orqanlarının həmin bu öhdəliyinə ayırmadığı diqqəti onlara təşviq eləməkdir ki, onlar artıq görürlər ki, insanların tələbatı var, insanlar tələb edirlər ki, bu binalar əlilliyi olan şəxslərin ehtiyaclarına uyğunlaşdırılmalıdır. İnfrastrukturda problemin olması özü bir problem, böyük bir problem olsa da, həm də o digər problemləri də gətirib çıxarır. Yəni ictimai nəqliyyatın əlçatan olmamağı, ictimai nəqliyyatın ümumiyyətlə əlilliyi olan şəxslərin istifadəsinə uyğun olmaması onların ümumiyyətlə nəqliyyat problemi yaradır. Bir yerdən başqa yerə getmək problem yaradır. Məsələn, deyək ki, təkərli oturacaq istifadəsi uşaqlar məktəbə getmək istəyirlərsə, onlar bunu bacarmayacaqlar. Onlar avtobusa minib məktəbə ya da metroya minib məktəbə gedə bilməzlər. Ya da onlar xəstəxanaya getməlidirlərsə, eyni cürə xəstəxanaya gedib çata bilməzlər. Məktəbə çatanda həmin uşaq, deyək ki, məsələn, yaxında yaşayır, gəldi məktəbə, amma 3-cü mərtəbədəki sinifinə qalxa bilməyəcək, çünki məktəbdə pilləkənlər var, məktəblərdə liftlər olmur. Uşaq yuxarı qalxa bilməyəcək və beləcə uşaq öz təhsilindən qalır. Eyni cürə xəstəxanaya gələndə yaşlı bir təkərli oturacaq istifadəçisi bir ağsaqqal qalxıb məsələn 5-ci mərtəbədə həkimin qəbuluna girə bilməyəcək, orada nə bilim hər hansısa bir tibbi xidmətdən istifadə edə bilməyəcək, çünki bu binalar buna uyğun deyil. Və əsas da səhiyyə obyektlərində, xəstəxanalarda, klinikalarda bu
dövlət klinikalarında da bu problemlərin olması əlilliyi olan şəxslərin bu xidmətlərdən tamamilə kənarda qalmasına və onların haqqı olan səhiyyə xidmətlərindən, reabilitasiya xidmətlərindən istifadə etməsinə böyük çətinliklər yaradır. Məsələn, insanlar deyək ki, bir çətinliklə də olsa gedirlər həmin xəstəxanaya, ora çatandan sonra da orada yaranan bu məhdudiyyətlər, çıxan problemlər onların səhiyyə xidmətlərindən istifadəsinə böyük əngəllər yaradır. Və təkcə bu iki sahədə yox, digər bütün sahələrdə infrastruktur problemi əsasında təhsil ala bilməyən əlilliyi olan şəxslər sabahsı gün iş tapanda da çətinlik çəkirlər, çünki onların elə insanlar olur ki, onlar ümumiyyətlə oxumağı, yazmağı belə düzgün öyrənə bilmirlər. Çünki sağlamlıq imkanları məhdud şəxslər üçün xüsusi təhsil haqqında qanun olsa da, bu qanun həyata keçirilmir. Hansı insanlara ki, xüsusi təhsil imkanları yaradılmalıdır, inklüziv təhsil ola bilər, yaşadıkları yerlərdə, müalicə aldıkları yerlərdə onlara təhsil üçün şərait yaradılmalıdır, davamlı, kəsintisiz. Bu edilmir və ona görə də onlar öz gələcək həyatlarında özləri üçün iqtisadi müstəqillik təmin edəndə və ya deyək ki, öz hüquqlarını müdafiə etmək istəyəndə bu problemlərlə qarşılaşırlar. Şəhərlərin əlilliyi olan şəxslərin ehtiyaclarına uyğun, onları ayrı seçkilik yaratmadan hər tərəfli digər insanlarla bərabər iştirakını təmin etmək dövlətin öhdəliyidir və bu qanundur. İnsan yönümlü şəhərlərdə müxtəliflik təmin olunmalıdır. Orada insanların əlillik statusundan asılı olmayaraq rahat istirahət eləməsi, işləməsi, təhsil alması üçün şərait yaradılmalıdır. Təsəvvür edin ki, biz Bakıda belə bir şərait qura bilsək, hardakı əlilliyi olan şəxslər problemsiz, stigmasız, heç bir məhdudiyyətlə qarşılaşmadan müstəqil şəkildə hərəkət edə bilirlər və iqtisadiyyatda iştirak edə bilirlər və cəmiyyətdə və sosial həyatda, mədəniyyətdə özlərini göstərə bilirlər. Bizim şəhərimiz necə gözəl olar və bu şəhərin həyat tərzi, şəhərin mədəniyyəti, şəhərin aurasını necə qaldırar və necə də qəşəngləşdirər. Ona görə də hər kəsi KEKAMAP tətbiqindən istifadə edərək gördüyünüz bütün qeyri-müəssər binaları icra orqanlarına şikayət etməyə dəvət edirəm. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.